Qarabağla bağlı üç tərəfli işçi qrupun ilk görüşü yanvarın 30-unda keçiriləcək. Rusiya Baş Nazirinin müavini Aleksey Overçuk regional nəqliyyat infrastrukturunun bərpası barədə müzakirələr aparılacağını söyləyib. Mövzular Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistan Baş Naziri Nikol Paşinyanın bəyanatında müəyyən olunub. İlk növbədə nəqliyyat infrastrukturunun bərpası və inkişafı problemlərinə baxacağıq, deyə o açıqlayıb. O Overçuk görüşlərin hansı tezlikdə baş tutacağı və ancaq Moskvada keçirilib-keçirilməyəcəyi barədə suala konkret cavab verə bilməyib. Hələlik heç nə demək olmaz, biz ilk dəfədir ki görüşürük, necə alınsa elə də gedəcək, deyə o Overçuk söyləyib. Qeyd edək ki, görüşdə Azərbaycanın baş nazirin müavini Şahin Mustafayev, Ermənistanı isə Paşinyanın müavini Miger Qriqoryan təmsil edəcək.